Herkese salam. Bugün tembellik hakkında danışacağız. Tembellik bizim özümüzə yapıştırdığımız onlarca, hətta mən minlərcə deyərdim etiketlərdən sadəcə və sadəcə biridir. Yəni tembellik öz-özlüyündə bizim hazırki vəziyyətimizi və yaxud da nə bilim müxtəlif vəziyyətlərimizi adlandırmaq üçün olan sözdür. Sən bir şey eləmək istəməyəndə, ümumiyyətlə sən bir şey köbutdə desəm eləməyəndə və yaxud da ertələyəndə, onun yerinə başqa bir şey eləyəndə, amma sırf o işi görməyəndə bunu ifadə eləmək üçün adına tənbəllik deyirik. Sonra o həqiqi olan vəziyyəti artıq niyə eləyiriksə, niyə məhz o işi yox digərin görürüksə, niyə o işi təxirə salırsa, bunu bilmək, bunun təbii axışını görmək yerinə aməldə tənbəllik var deyib, tənbəllikdən xilas olmağa çalışırıq. Və bilirsən, sən bunu təkcə tənbəllikdə eləmirsən, sən bunu müxtəlif şeylərdə eləyirsən. Məsələn, mən asta gələm ya da mən çalışqanım deyirsən. Bunların özü də etiketdir. Çalışqanlıq etiketinin içinə girəndə özündə bu etiket olduğuna görə avtomatik olaraq çalışırsan və burada da bu da yanlışdır, bu da sağlam deyil. Yəni etiket ümumiyyətlə sağlam deyil. Məndə psixiatrlardan gələn pasientlər olur və mən onlardan soruşanda ki, tamam, yəni hər şey yaşamısan filan-filan şeylərdən keçmisən, amma sənin diaqnozun nə idi? Və mənim çox xoşuma gələn bir cavabı verirlər. Deyirlər ki, həkim bizə diaqnozumuzu deməyib. Yəni adam 2 il müalicə alıb, amma öz diaqnozunu bilmir. Bilirsiniz nəyə görə? Çünki diaqnozunu bildiyi anda o etiketə girir. Məsələn, mən desəm ki, məndə ağır depressiya var. Mənim ağır depressiyadan çıxmaq şansım daha çətindir. Nəinki mən depressiyada olduğumu bilməyəndə. Burada hətta mənə gələn dünənki canlı yayın vardı. Instagram adresini burada bir yerlərdə yerləşdirərəm. O canlı yayımdan sonra mənə bir yaxın insandan çox qəşəng bir misal gəldi. Misalı sənlə paylaşmaq istəyirəm. Arı ilə ilan bəhsə girirlər bir gün və arı deyir ki, görək sənin zəhərin daha mı güclüdür, yoxsa mənim iynəm mi daha güclüdür və arı deyir ki, qabağımıza çıxan ilk insanda sən sancacaqsın onu, məni qarşısında görəcək, amma ikinci insanda səni qarşısında görəcək, amma mən sancacam. İlan deyir ki, okey, yəni onsuz da bilir ki, ilanın zəhəri daha güclüdür, yəni arı kimdir ki? Qarşılarına çıxan ilk insanı ilan sancır. Amma insan arını görür və deyir ki, okey, arı zəhəridir deyib, məyən nələrsə eləyir, amoniak filan elə dedi səhv eləmirəmsə, artıq nə eləyirsə və o keçir gedir. Çünki insan bilmir onu, ilan sancı, bu fikirləşir ki, arıdır və arıdan ziyan gəlməz. Və növbəti insanı isə arı sancır, amma insan qarşısına baxanda ilanı görür və o insan, ölən insan o olur, çünki o fikirləşir ki, ilan zəhərdir və vəssalam. Və bu etiketmə, bu əslində sırf tənbəllik də bunun içində gedən, bu çox ümumi bir mövzudur, etiketləmə. Etiketləməyə girdiyimiz anda özümüzü qutuya salırıq və bu qutudan çıxmağa çalışırıq və bu qutudan çıxmaq bizə çox çətin olur. Çünki artıq bir etiketim var. Bu etiketləri, bu etiketləməni, özümüzü saldığımız qutunu, o tənbəllikdən və yaxud da digər başqa şeylərdən xilas olma çabalarını, bura asıllıqlar da daxildir, bura xəstəliklər də daxildir, özdə uzun müddətli xəstəliklərdən söhbət gedir. Yəni, bura çox şey daxildir, etiket olaraq mən deyib də arxasına nə gətirirsənsə, bunlar hamısı ora daxildir. Hə, bir də bir şey deyim, mən tənbələm dediyin nə qədər sağlam deyilsə, mən çalışqanım dediyində o qədər sağlam deyil. Yəni, bunu da biləsən. Niyə? Çünki sən insan olaraq çox təbii varlıqsan. Və sənin duyğu vəziyyətlərin də fərqlidir. Sən bu səhər durub meditasiya eləmək istəyərsən məsələn, amma növbəti səhər durub, yəni heç nə eləmək içindən gəlməz. Və yaxud da bu axşam yatanda nağıl oxuyub yatmaq istəyərsən uşaqlara və növbəti axşam heç uşaqlarını da görmək istəmərsən. Hər nə qədər ki, onları sevirsən, fərqi yoxdur. Dincəlmək istəyərsən. Yəni insan olmaq bu müxtəlif hissləri keçirmək deməkdir və müxtəlif hisslərdən keçmək deməkdir. Amma biz nə edirik? Biz özümüzü gün ərzində bir hissdə saxlamağa çalışırıq. Bu deyək ki, yaxşı şeylərə aiddir. Məsələn, mən çalışqanam deyirsən. Və bilirsən nə olur? Sən bir gün çalışmaq istəməyəndə, sənin bədənin bir növ dincəlməyə ihtiyacı olanda, mən çalışqanım etiketi var axı, imici var sənin beynində. O imicdən çıxmamaq üçün oturursan, çalışırsan. Bu sənə xeyir eləyirmi? Sabah dərsə cavab verməyində xeyir eləyir, bəli. Bu sənə psixoloji cəhətdən xeyir eləyirmi? Sən mənə denən. Sən mənə denən ki, əslində dincəlməyə ehtiyacın olan yerdə oturub çalışmaq sənə xeyir eləyir, yoxsa yox. İnsanlar öz balanslarını bilmirlər. İnsanlar özlərinə güvənmirlər, inanmırlar. Öz güvənsiz mənasında yox.
özünü dinləməmək mənasında. İnsanlar özlərinə güvənmirlər ki, bəli, mən həqiqətən də indi 2 saat dərs oxuyacağım, məsələn deyirəm, və sonra dincələcəm. Və yaxud insanlar özlərinə güvənmirlər ki, mən indi dincəlirəm, amma 2 saat sonra dərs oxuyacağım. Çünki bunları eləmirsən və alınmayıb. Bilirsən nəyə görə alınmayıb? Çünki sən dərs oxumağı belə özünə şərt kimi qoymusan. Dincəlməyin qarşısında, halbuki sənin dincəlmək təbii ehtiyacındır, bunun qarşısında şərt qoymaq nə deməkdir ki? Dincəl və dincələndən sonra enerjin olanda artıq o dərsi də, artıq o hər nəyisi də eləyə biləcəksən. Amma biz normalda öz ehtiyaclarımızı bilmədiyimizə görə, özümüzlə danışaraq, özümüzü dinləyərək hərəkət etmədiyimizə görə, kənardan gələn impulsların hərəkət etdiyimizə görə, avtomatik olaraq biz öz mərkəzimizi itiririk. Mərkəzimizi itirəndə bizdə etiketləmə yaranır. Bu səfər də etiketləmədən xilas olmağa çalışırıq. İndi bu tənbəlliyə gəlmiş olarsaq əgər, sən mənə denən görüm, bu tənbəllik dediyin şey sənin üçün nədir? Nə ifadə edir? Məsələn, sən tənbəl olmaq nəyə deyirsən? Yəni, hazırda heç bir şey eləməmək istəyindimi sənə görə tənbəllik? Və yaxud da bir şeyləri təxirə salmaqdımı sənə görə tənbəllik? Yəni, öz həyatına bax, nə inirsən və adına tənbəllik deyib ondan qurtulmağa çalışırsan. Deyək ki, sən hazırda bir şey eləmək istəmirsən, amma görüləcək nə qədər işlərin var və buna tənbəllik deyirsən. Bəs mən sənə desəm ki, bu tənbəllik deyil. Bu, beyindən gələn qarışıqlıq, zehindən gələn o qədər qarışıqdır ki, və sən bunu eləmək istəmirsən. Bu, eləmək istəməməkdir. Onsuz da sən desən ki, əgər məndə tənbəllik var, bu, əslində, şuur altı mənada mən bir şeyləri eləmək istəmirəm, eləməyi seçmirəm mənasına gəlir. İndi sən, həqiqətən, bu, eləmək istədiyin şeyləri bir tərəfdən, bir tərəfin eləmək istədiyi şeyləri digər tərəf niyə eləmək istəmir? Sən tənbələm deyirsənsə, sən eləmək istəməyən tərəfi görmürsən çünki. Eləmək istəməyən tərəfi ignor edirsən. Mən bayaq deyirəm, öz ehtiyaclarımı dinləmirsən və avtomatik olaraq tərəfi ignor edirsən. Məsələn, bir tərəf deyir ki, mən hazırda dərs oxumalıyam. Bu, kənardan gələn impulsdur. Dərs oxumaq vaxtını sən seçirsənsə əgər ki, sabah imtihanın var və bunu burada, bugün burada eləməyə sənə söhbət getmir, yəni bu sənin seçimdir, amma deyək ki, sənin imtihanın var və 10 günün var. Düzdür. Sən hazırda öz vəziyyətinə bax gör. Sən dərs oxumaq vəziyyətindəsənmi? Bu bir. İkincisi, dərs oxumaq istəyirsənmi ümumiyyətlə? Yəni, dərs oxumaq istəməyən bir tərəfin varmı? Dərs oxumaq ona çətin gələn, darıxdırıcı gələn, maraqsız gələn bir tərəfin varmı? Və dərs oxumaq istəməməyin çox güman ki, o darıxdırıcı gələn tərəfə görədir. Yəni ki, o tərəf deyir ki, dərs oxumaq maraqsızdır axı. O dərs oxumağa məcburiyyət kimi baxır, özünün istədiyi şey kimi baxmır və nəticə olaraq onu eləmir. Və onu eləməyəndə sən onun nəyə görə bunu eləmədiyini ignor eləyib, onu görməyi, seçməyi ignor eləyib, avtomatik olaraq ona tənbəl etiketi yapışdırırsan və deyirsən ki, mən sənə xilas olmalıyam. Və yaxud da başqa bir misal. Deyək ki, sən özünə məqsəd qoymusan ki, kitab oxuyacaqsan və kitab alıb gətirmisən. Amma kitab oxumaq yerinə hər dəfə, amma hər dəfə gedirsən o serialı izləyirsən, kinonu izləyirsən deyək ki. Və sən deyirsən ki, mən çox tənbələm. Mən kitab oxumaq yerinə gedib serialı və yaxud da kinonu izləyirəm. Və mən də sənə deyirəm ki, bu tənbəllik deyil. Heç nə eləməməyin adına hə, tənbəllik deyirlər. Amma sənin o heç nə eləməməyin, daha doğrusu heç nə eləməmək deyil də bu durumda bir şey deyil, digər şey eləməyin hardan gəlir? Niyə kitab oxumağı deyil də kinoya baxmağı seçirsən? Bəlkə kinoya baxmaq sənə daha çox maraqlıdır, bəlkə o anda daha çox maraqlıdır. Və kitabı nəyə görə oxumaq istəyirsən, görəsən? Kitab oxumaq üçünmü kitab oxumaq istəyirsən? Hər hansı bir informasiyanı almaq üçünmü kitab oxumaq istəyirsən? Bəs o informasiyanı həqiqətən almaq istəyirsənmi? Yoxsa cool görünmək üçün ən azından öz gözündə ona görə mi kitab oxumaq istəyirsən? Amma aydın məsələdir ki, kitab oxumaq istəmirsən, sənə həmin anda kino daha çox maraqlı gəlir. Nəinki kitab? Bəs bunları nəyə görə görmürsən? Digər bir misala keçək. Sən heç nə eləmək istəmirsən, heç bir şey eləmək istəmirsən. Heç bir şey eləmək istəmədiyi və görə də, amma səni gözləyən nə qədər iş olduğuna görə də, sən özünə tənbələm etiketini yapışdırıb, yenə də əsl məsələni, əsl vəziyyəti görməzdən gəlirsən. Bu da nədir? Bu da odur ki, sən heç nə eləmək istəmirsənsə, əmin ol sənin haqlı səbəbin var. Bəlkə həmin anda sənin dincəlməyə ehtiyacın var. Bəlkə o qədər, yəni o işlər sənə o qədər çətin görünür ki, sən başlamamışdan
sadəcə daxil olmaq istəmirsən, belə olan vəziyyətdə sənə lazım olan ümumiyyətlə gün ərzində görəcəyin, ümumiyyətlə görəcəyin işləri yaz və sən bax gör, bunları ümumiyyətlə eləmək istəyirsənmi və yaxud da hansı vaxt eləmək istəyirsən. Hətta idman məsələn mən eləyirdim və bir yerdən sonra idman məni sıxmağa başladı. Həmin anda özümə deyə bilərdim, elə çox tənbəlsən, başladığın işi yarımçıq qoyursan və sər və sər. Amma əvəzində özümdən şey soruşdum. Leyla, idmanı nəyə görə eləməyi dayandırdın? Cəmi bir dəfə eləmədim və özümə sual verdim, nəyə görə idman eləməyi dayandırdım? Və başa düşdüm ki, mənə maraqsızdır. Bilirsən, nəyə görə maraqsız idi? Çünki ayaq hərəkətlərini eyni qrupda eləyirdim, qarın hərəkətlərini başqa bir qrupda eləyirdim, çiyin hərəkətlərini tamam başqa bir qrupda eləyirdim və bunları qruplara ayırmağım mənə mənasız imiş. Və daha sonra eləyəcəyim idmanda başladım bütün hərəkətləri qarışdırmağa və eləyəndə daha canlı, daha gümrah oldum və hətta bugün idmanım var və böyük səbirsizliklə gözləyirəm bunu eləməyi. İzah eləyə bildim, özümü dinləyəndə nəyin səhv, nəyin düzgün, nəyin sənə görə yanlış, nəyin doğru olduğunu görəndə və yaxud da yanlış doğru deməyim də uyğun olub-olmadığını görəndə və bunları özünə görə dəyişdirəndə o düzəlir. Və bu üçüncü misalda da deyək ki, sən heç nə eləmək istəmirsən, amma eləyəcək şeylər var, otur yaz. O şeyləri gör, bugün eləmək istəyirsənmi? Hə, bir də bir şey var, insanlar dincəlmək ehtiyaclarını özlərindən alırlar. İnsanlar dincəlməyi tənbəllik adlandırırlar. Çünki insanlar dincəlməyə bilirsən necə baxırlar? Hak edilməsi lazım olan bir vəziyyət kimi. Məsələn, sən dərs oxudun, hə, indi dincələ bilərsən. Və yaxud da sən kitab oxudun, dincəlməyə layiqsən. Və yaxud da sən çox yaxşı bir işlə məşğul oldun, əla, dincəlmək sənindir. Sanki mükafatmış kimi. Amma dincəlmək sənin təbii ehtiyacındır. Təbii ehtiyacın bunu bir yox. Dəfələrlə təkrarlamaq istəyirəm ki, sən insansan və sənin ehtiyacların, təbii ehtiyacların var. Və sən nəyisə kontrol eləməyə çalışanda olur problemli vəziyyətlər. Və dincəlməyə ehtiyacı isə min dənə şeydən yarana bilər. Məsələn, marketə gedib gələ bilərsən və orada yorula bilərsən və dincəlməyə ehtiyacı duyarsan. Və yaxud da yemək pişirə bilərsən və bu səni yorar və dincəlməyə ehtiyacı duyarsan. İnsanlar o qədər belə o şeylər olur. Balaca adı yadından çıxdı, amma siz onu bilirsiniz, qəfəsdə belə-belə fırlanırlar. Bax, onun kimi insanlar o qədər öyrəşiblər ki, belə fırlanmağa qəfəsin içində. Bir dayanıb, həqiqətən nə baş verdiyini başa düşmürlər. Başa düşmürük və başa düşmürsən. Buna görə də tənbəllikdən, ad üstündə tənbəllikdən əslində qurtulmağa çalışırsan və bu qeyri-mümkündür. Çünki sən bunun üzərinə qurulmamısan. İnsan təbii dalğa kimidir. Like, insan daha doğrusu okean kimidir. Bunu hətta Akşınla ilk görüşmələrimizin birində danışmışdıq və onun dediyi bu misal mənə çox məntiqli gəlmişdi. Artıq neçə ay keçməyinə baxmayaraq, hələ də ağlımın bir yerlərindədir. Demişdi ki, Leyla, insan okean kimidir. Okeanın dalğası da olar, okeanın sakit vəziyyəti də olar, okeanın sakit dalğaları da olar, amma belə əməli başı böyük dalğaları da olar və bunların hamısı təbiidir. Bunların hamısı təbiidir. Bu insan üçün də keçərlidir. İnsan sakit də olar, dincəlməyə də ehtiyacı olar, amma biz bu ehtiyacımızı ödəməyəndə tutam dincəlməyə ehtiyacım var və mən bunu görmürəm. Mən bunu inkar eləyirəm, ignor eləyirəm, xalçanın altına süpürürəm, görməzlikdən gəlirəm. Və mən bunu eləyəndə dincəlməyə olan ehtiyacımı həqiqətən ya da marağa olan ehtiyacımı ödəməyəndə digər işlər mənə yük kimi gəlir və əlbəttə ki, mən o işləri görmək istəməyəcəm. Mən tutalım ki, işdən gəlmişəm və yorğunam və mən əlbəttə ki, yemək pişirmək istəməyəcəm, bu mənim içimdən gəlməyəcək. Təbii olan budur onsuz da, bu problem deyil, problem onda başlayır ki, sən özünü məcbur eləyirsən. O məcburluqdan problem başlayır. Və insanlar nə qədər ki, öz təbii ritmlərindən ayrıdırlar, avtomatik olaraq onlarda özünü mühakimə çoxalır. Bizdə özümüzü mühakimə çoxalır və biz özümüzü bir yerdən sonra yetərsiz varlıqlar olaraq görməyə başlayırıq. Mən düşünürəm ki, sən bilirsən, mən nədən söhbət edirəm. Yetərsiz varlıqlar, mən yetərli deyiləm və yaxud da məndə alınmır. Budur. Amma sən həqiqətləri görməyə başlayanda, məsələlərin iç üzünü görməyə başlayanda, etiketləri aradan götürməyə başlayanda sən nə görürsən? Sən həqiqəti görürsən. Və həqiqət sırf sənsən və sənin ehtiyaclarındır. Ehtiyacını necə bilərsən? Özündən soruş. Mənim hazırda nəyinəməyə ehtiyacım var? Tutalım dincəlməyəmi? Və yaxud da dərs oxumağamı? Həqiqətən bunu eləmək istəyirəm. Hə, bir də əgər bir şey sənə maraqsızdırsa, başa düş ki, maraqsızdır və özü ona məcbur eləmə. Dərsə hansı şəkildə oxusan xoşuna gələr və sənə maraqlı gələr.
Yəni bax budur. Amma şeydir, mükafatdır, cəzadır, nə bilim, dərs oxumadın, onda televizora baxmayacaqsan, dərs oxursan, get televizora bax. O deməkdir ki, sən heç dərs oxumaq istəmirsən, sadəcə bunu görmürsən. Amma kök o zaman həll olunur ki, dərs oxumaq nə istəmirsən, tutalım ki, ya da bu, mən dərs deyirəm, sən bir dənə şey deyə bilərsən. Dərs oxumaq nə istəmirsənə gedib onun kökünə, ki, niyə istəmirəm? Məsələn, çünki daha kino daha maraqlı gəlir. Okey, deməli dərs maraqlısı sənə? Hə. Okey, dərs necə maraqlı eləyə bilərik? Bunun üzərinə düşünsən, bu suala cavab versən, daha çox qabağa getmiş olarsan, daha çox huzurda yaşayarsan. Ümumiyyətlə, özünlə bu şəkildə davrananda daha çox huzurda olursan, daha çox həyatla əlaqədə və özündən əlaqədə olursan və bu səni daha çox xoşbəxt eləyir. Bir yerdən sonra baxırsan ki, dəyişilmişsən. Bir yerdən sonra baxırsan ki, mən tənbələm ifadəsini artıq işlətmirsən. Amma təbii ki, bu biraz zaman alır. Bu biraz zaman alır. Necə ki, özvə etiket yapışdırmaq zaman almışdı. Yadva sal. Artıq vaxtıdır ki, biləsən ki, niyə ürəyində sevinclə arzuladığın o şeyləri, artıq hər nədirsə o işləri deyək ki, həyata keçirtmək istəmirsən. Buna tənbəllik deməsəydin, başqa bir şəkildə adlandırsaydın, nə adlandırardın? Adlandırmaq dediyin vəziyyəti necə görərdin? Bəlkə bir yerlərdə o işin vaxtının çatmadığını hiss eləyirsən, yəni hazırda vaxtında olmadığın. Bəlkə bir yerlərdə hazır hiss eləməyən tərəfin var. Bəlkə bir yerlərdə sənin bu sevinclə hiss elədiyin işlərə ümumiyyətlə sevinç hissi duymayan və o işlərin qarşısında özünü çox zəif, bacarıqsız hiss eləyən bir tərəfin var. Budur. Bu qədər. Bütün həqiqətlər budur. Sənə hansı lazımsa götür ki, nə lazımsa məhz onları eşitdin, bundan əmin ola bilərsən. Buna görə də videonun bəzi yerlərində bəzi şeyləri çox yaxşı anlayıb, bəzi yerlərində bu şəkildə keçməyin. Ona görə bütün bu bilgini al, bilgəliyə çevir, onsuz da ruhun çevirəcək. Və necə lazımsa o şəkildə istifadə elə. Ümumiyyətlə, bu video qarşıma çıxıbsa, bu təsadüf deyil. Demək ki, eşitməliymişsən. Bu qədər. Özvə yaxşı bax. Gözəl həyatlar.